Uca rayon mərkəzi xəstəxanası publik hüquqi şəxsin direktoru Zeynal Bayramlının korrupsiya əməllərindən sakinlər çox əziyyət çəkirlər. Əhali buna görə Prezident Cənab İlham Əliyevdən və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin sədri Cənab Zaur Əliyevdən tədbir görülməsini xahiş edir. Mən Uca rayon sakini Əliyev Rayın Çingizoğlu. Cənab Prezident, sizdən artıq sizə xahiş edirəm. Daha yığılmışıq boğaza. Daha bəsdir, ya Ucanın səhiyyəsi yoxdur. Bu səhiyyə qətib bir cavan uşaqdır, qoyublar 15 ildir bu qədər səhiyyədə müdür ona. Ucanı dağın duğum eləyib, heç kimi bir zamat eləmir. Ya rayon rəhbərin, ya rəisi, ya prokurorun, heç kimi tanımır bu adam. Heç kimi tanımaq istəmir. Gedirik dərmanımızı istəmə, dərmanımızı 5-3 manat verəndə bizim həmən istədiyimiz dərmanı verirlər. Yox, pul verməyəndə həmən dərmanı vermirlər. Valla mən bağlarımı Ucanın xəstəxanasına aparmıram. Biz ancaq göyçəyə. Nə bilim, zərdaba. Zərdab uzgar girdi, amma zərdabın başısı 1000 dəfə buradan gözəldi. Bu, buranın iborsası insan elə danışır ki, elə bir deputatdır. O qədər bunlara voli verib ki, xoşuza gəlməyək pul deyib söylə. Bu, bayaq sənəyətli 40 dənə axırana. Söz deyən bu sən axıralar yürürsün, tutulurlar sən ora, olmaz rahat, bilmirsən bu kimdir, mın arxası kimdir, mın dayağı kimdir. Bu, 250 seyrəsində mın 40 dənə maşını var. Cənab Prezident, hara baxır Milli Təhlükəsizlik Naziri? DTK, gəlsin mən ucar deyəm, gəlsin mən qoysun maşına, aparın mən bunları hamısını deyim ki, bax, mumun evləri, mumun villaları, bu adam ucarda yaşamır, göyüsdə villa tutub yaşayır, nə eləyir də onun orası öz işidir. Bax, qalıb ucar yaman günə qalıb, ucar, ucar deyiləsində dərdə qalmayıb. Allaha and olsun ki, ki, cəmat boğazdadır. Bir tükə çörəyən cəmat tapır, tapanmır, bilmir. Mənim xəstəm iynəsini vura bilmir. Da buna öyle bir yeri var. Bir insan ki, ölür. Mən ona kömək eləyə bilmirəmsə. Mən nə yaşayıram da bu ölkədə? Bezib, bu ölkə, ucar sakinə hamısı bezib. Burası biri sabahlıdır, biri danışa bilir, biri sabahsız danışanmır. Səsul çıxardan kimi dilara bilmirsən o kimin adamıdır. Bilməzsiniz, cənab prezident, bu kimin adamıdır? Bunu kim tər eləyib bura? 15 ildir bunun arxası kimdir, bunun dayağı kimdir? 15 il bayaqsa müdür olmaqla. Bunda qaymaq istəyir. Bu gələndə şestrotla gəlir. Cənab prezident, siz gələn maşınla gəlir bu işə. Sizi gəzdirən maşın var, xidmət maşın. Həmən xidmət maşından bu işə gəlir. Bu, bilirsiniz bunu, 250 rayonda icra hakimiyyətləri maşının bu alır. Hansı icra hakimiyyəti maşını satmaq istəyirsə, gəlsin ona sübut edeyim. Birinci zeyna doktor məsələt ilə ki, doktor məndə maşın var, deyir mənlikdir. A bu ucarın nə boyut da pul var, ucarın səhiyyəsi hara gedir. Bunun yoldaşının adına MMZ var. 2 il bundan qabaq 2 milyon yarım pulu sildilər bunlar büdcədən. Mən ucar sakini Emin Afizoğlu Musarcıoğlu. Mənim şikayətim Ucar xəstəxanasının böyüyü Zeynal Bayramlıdandır. Dərmanlarımı vaxtı-vaxtına vermir. Vəziyyət pisdir. Yoldaşım da 1 il 6 aydır pensiyası diyanıb. Sənədləri gec vurur. Millət narazıdır. Ucar xalqı narazıdır bundan. Mən xahiş edirəm prezidentdən, mən xahiş edirəm Səhiyyə Nazirindən. Bu işi tədbirin görün. Mən Həsən Əloğlu, Ucar Ölü Qəzən Kəs sakiniyəm. Mən Ucar xəstəxanasından indiyəcəm bir dənə dərman verilmirdi. Halbuki ikinci qrup əldə olmuşam, kəmsədən keçdim, üçüncü qrup verirlər. Mənə köməkli eləyəsiniz, xahiş edirəm. Dərmanımı verəsiniz, mən qalmışam eləklə. Mən İbrahimov Nəsir Azərov, Ucar rayon sakiniyəm. Bir dənə şikayətim bununla bağlıdır ki, Banisiyaya getmişdim işdən bağlı, Zeynal Bayramlı yanı. Mənə yalandan vədlər verdi, dedi, səhə qurban olun, boş ödünüm. Sənin kimi olan ehtiyacımız var, özüm də müharibə veteraniyam, kəşfiyyatda qulluq eləmişəm. Mənə yalandan deyir, sənin kimi olan ehtiyacımız var, işdən təmin edəcəm, belə elə. Yalandan mənə aldatdı, yəni nə işə vermədi, ya bir işə vermədi, 3 aydır, 4 aydır gözləyirəm, mənə yalandan deyir ki, boş yeri yoxdur yalandan, yəni yola verir mənə. Nə bilim, cəmat qonşu rayonlara gedir, təsəvvürlə, malcı almaçıda, yəni dərmanla bağlı gedir qonşu rayonlara, Göyçəyə, Ağdaşə gedən var. Yəni buranın banisiyası vəziyyət pisdir, pis günlədir. Özü də yalancı adamdır, cəmatı fırıldaqlarla məşğuldur. Yəni, mən müharibə veteraniyam, mənim kimi adamı yalandan vədlərinə yola salar. Bu nə deməkdir? Bu nə dərəcədə düzgündür? Xahiş edirəm bu işlərə gəlin, baxın. Neçə dəfələrlə demişik, yenə də baxmırsınız. Gəlin, xahiş edirəm bu işlərə baxın. Mən Ucar rayon sakini Şirinov Raqib Ayazoğlu. Mənim şikayətim Ucar rayon balinçası Zeynal Bayramlıdandır. Balinçasının direktoru, müdürü Zeynal Bayramlıdandır. Təqribən bir həftə bundan qabaq papam azarladı. Götürdüm, apardım Balinsiyaya. O üçün Zeynal həkim məni başına elədi. Mənim şikayətim ondan ibarətdir ki, bu Zeynal doktor
harada yaxşı işləyən həkimlər varsa, başından elədi, yönsüz kadrları saxladı burada. Mən niyə Qıraq rayona, Göyçaya, ya Mingəçevirə, ya Gəncəyə getməliyəm, ucarımızda balinsa olduğu halda? Dövlətimiz balinsa üçün elə lazımı qədər vəsait ayırdı. Remontuna, ondan sonra həkimlərin işləməsinə, maaşına, ona baxmayaraq ki, bir sığorta olur. Girirsən hansı həkimin yanına 10 manat verir, 20 manat verir. Və bu tibbi sığorta hardandır? Nətərdir? Aşağıdan deyirlər ki, çek vurmalısan, nə bilim, görürsən ki, çox halda Zeynal Bayramlı kartı, nə bilim, özün adı çıxır. Və bu hara gedir? Araş alma geçsən, adıca 15 madədə, nə bilim, bu tibbi sığorta bir harada qaldı. Mənim şikayetim odur ki, adiyyat orqanlardan çox-çox xahiş edirəm. Zeynal Bayramlı haqqında bir tədbir görsünlər. Çox xahişim var. Çox xahiş edirəm adiyyat orqanlardan. Gelirsən Zeynal Bey Bayramlı'nın yanına, özün ilə aparır ki, Polad Eləmdar kimi. Bunun qovumu Yıldırımdır. Yıldırımın qardaşının kürəkəndir Zeynal Bayramlı. Nə bilim, deputatımız Ramil Həsənliyin kurs yoldaşıdır. Buna heç nə eləmək olmaz. Cənab Prezidentimizdən də çox xahiş edirəm ki, bu Ucar haqqında da maraqlansın. Ucarın bu balinsası haqqında da maraqlansın. 2007-ci ildən bəri Zeynal deyə həkim oturub deyə bu balinsada ürək istədiyi hərəkəti edir, ürək istədiyi, nə bilim, həkimləri gəh işdən çıxardır, gəh, nə bilim, işə qəbul edir, cavan kadrları götürmür, nə bilim, yönsüz-yönsüz həkimləri saxlayıb girirsən, həkimin yanına girmişəm, deyir, sığorta hissə mənə bir dəqiqə vaxt ayırıb, mən deyir, ikinci dəqiqəni sənin qəbul edə bilmərəm. Çıxıb durmuşam qapının ağzında, təzdən qayıdıb görürəm ki, ailə xəstəliyinə bir 20 dəqiqə danışır. Xeyr ola, mən də xəstə aparmışam, mən niyə getməliyəm Göyçaya, ucarımızda balinsa olduğu halda. Çox xahiş edirəm adiyyat orqanlardan Zeynal Bayramlı haqqında nəsə bir tədbir görsünlər.